hamudan vəfalı, hamudan kövrək, anamın o bir cüt gözünə qurban. Ay ana, məlhəmdir mənə sözlərin, sənin o səsinə, sözünə qurban. Söz gəlib, qoy deyim, elə dəmidir. Ax saçın qəlbimin sarı simidir. Ay ana, üzün də çiçək kimidir, sənin gül çöhrənə, üzünə qurban. Zaman öz hökmünü nə yaman deyir, çəkdiyin əzablar qəddini əyir. Ay ana, hara ki ayağın dəyir, sənin ayağının tozuna qurban. Dilim bircə kəlmə ay bala desə, yanına qaçaram mən bir nəfəsə. Ürəyin nə zaman qurban istəsə, vaqif olar sənin özünə qurban, sənin ayağının tozuna qurban.